Ah hal oğlu. Oy oy. Mezi Oy olmuş oğlu, ha. hay oğlu. Ah hal oğlu. Ah hal oğlu. Tüh. Ay Allah xala, ürəyim getdi xala oğlu. Ay Allah xala, özümü itirdim səni görüm xala oğlu. Aa, dur ayağışta Ay xala. qaqaş. Ay xala, bir yerdə deyən. Ay xala oğlu. Ay xala oğlu. Ay xala, niyə yaman şeysən xala oğlu. Xala oğlu. Qoy otur da, qoy otur burada. Otur burada düzəmərik. Al, otur yanımda xal ola. İndi mən səni aparacağam. Bir day-day var. Onu yanımda aparacağam. Otur yanımda tez, otur yanımda tez. Hamı elə bilir ki, botsa da mi? Ya otur orada, otur orada. Xal ola. Mən sənə şey edəcəm. Bir gün 2 milyon dollar. 2 milyon dollar xal ola. Şey eləməliyəm. Otur yanımda xal ola. Ah, xal ola. Eşidirsən məni? Mən deyəcəm şeydir, bunun səsi çıxmır, bu laldır. Mən həmin adamın yanında düşərsən, bir dən qəşəng striptiz göstərsən, sırazı şey eləyəcək. Çıxardı pul verəcək xal ol. Yaxşı, ancaq sən şatır. Sən səndən ötəri görənlərə bilirəm də xal ol. Bilirəm ay xal ol. Babamız yaxşı bir günləri görmədi xal ol. Rəhmətli babamız. İndi xal oğlu. Xal ol. İnanırsan xal oğlu, belə baxıram özüm özümə tamam düşdü xal oğlu. Xal oğlu, istəyir gəl mənə xal oğlu, oturmuşsan yanımda. Dərə şeytan deyir, apar səni dağlara. Pompağı dağıt bırax. Xal oğlu, mafiyada sənə pompağı dağıtacaq xal oğlu. Xalım beydi. Ay xal oğlu, gözlü görək. Ay, yaxşı ki babamız peçində görmədi xala oğlu. Aa, bunlar mexanik, aa, mən nəhayət, mən xala oğlunu burada satıram. Bunlar mexanik hayındır, xala oğlu. Sənə kiməsə də gözlə görüm, bu haradaydı onun yeri. Gözlə yolan ki, sənə satacağım sənə xala oğlu. Xala oğlu, səsimi çıxartma. İşdən şey gələn kimi, maşın gələn kimi, mən sağlatdıracağım. Deyəcəm, bəs gecəsi 200 min dollardır. Yəni bütün hər şey eləyir də. Bu səsini çıxartma. Görə kim tapır. Pompağı dağılacaq sən. Gözə xal al. Bir dəqiqə gözümə bir elan verim. Gözü bir dənə elan verim. Sənin elanın əməllədir bax. Nə yaxşı xala qızda da olmamış. Yazıram xal ala. Yaxşı oğlan əli dəyməmiş qız var. Yəni 200 min yazıram gözlə. Yaxşı oğlan əli dəyməmiş qız var. 2 milyon dollara 202.7 nə idi? 207 0046 göz zəngərisində 5 milyon dənə xal ol 2 milyon ha 2 ya, xal milyon 5 manat dərsən ay xal ol indi qiymət var da xal ol mən 5 milyonu dəymərəm ay xal ol xal ol beynimi çəndərmə bir dəqiqə kesəcəm o 2 milyon dollardan satdım sənə aparacaq xal ol ay boynu görsün dəyəcəm dəyəcəm biz şəkim dəyəcəm dəyəcəm tamam dəyəcəm Dayan. Salam həkim. Həkim bir dəqiqə olar. Həkim bax, oğlan əli dəyməmiş bir maskam var. Satışı qız uşağıdır 2 milyon dollardır. Yəni 2 milyon dollar istəyirsənsə bax bütün hərəkətləri də eləyir. Baba baba səhərə kimi bütün işdə harda pis işlər var xal. Baba pis səni. Baba görür. Yəni qiyməti 2 milyon dollardır. İndi baxmaq üçün 10 min dollardır. Bir 10 min dolları ver, davamında gəlsin. Gəliyək. Gözlərimi yumdum, gözlərimi yumdum. Yox, 10, yox, baxmasan önce, bir 5 min dolları ver. 5 saniyə baxmağa 5 min dollardır. 5 min dolları ver, gör. Bir dəqiqə bunu şeylərə qoyum. Qazel nömrəsi 20.
Ben pula ihtiyacım var, bu da sağ olsun. Mənə köməkli eləyir. Striptiz zat göstərir. Onun gecəsi 2 milyon dollar. Dayan için 2 milyon dollar versə gələcəm. Hə, gəldi, gəldi. Da bəs 5 saniyəlik bəs. Otur, otur. Otur zeyran maşına, otur zeyran maşına. Tez. O maşına yox, gəl bu maşına otur. Getdi o maşına. Hara gedirsən? Bizim işimiz var da. Ay. Aynı da. Otur. Hatırı kararına 5700 oturmuştu da. Yok hayır 2 milyon dolardı ya. 2 milyon dolardı ya. Kız uşağı da ya. Oğlan eline değmiyor böyle. Hayda. Otur. Otur şimdi aparacağım sen dağlara otur. Hadi kapını açtın ha. Kapı binmiyor. Ha, otur. Aha, sen özün itidi ha, hekim özün itidi. Bak oğlum, bir 5000'e 5000'e indi. Hala, her yer 5000. Her... bir dakika görsün de görsün, 2 bir dakika kal oğlum, bir dakika çok, bir dakika 100.000. Her yer bir, birin kabağında oyna. 5000. Hadi senin istiyorsan görsün. Hekimize pompası dağılıp hekimden kömeyi istedim. Kimin maşındı böyle? Benim maşındı. Al oğlu, deyirler bu polislerde kaçan pul var ya. Bak al oğlu, bilsen ne? Get bir tane denet siparişinden kız seyirlerim, sen cöşürsün de. Mamoroz da sen. Go bir elan da verim. Zakazla maşınla gelin de. Aha biri yazı bir real kızdı gözle. Yazırım gözle biri yazı bir real kızdı. Bak al oğlu. Tamam, demirler ki... Yazdım, he kanka, bomba şeydi. Yani, bez problem. Silahlı kızdı. Sen narahat olma, halalı. Oturmuşsun. Demirler ki, silahlar da var kızım. Bak oğlum, bomba... sen şeyle de, yani... Silahım vardı üstünde şeyle, yani... Ben böyle de pul da alacağım. He, ben de çözüm, ben soyadım. Serhacım işte ya, bu 2000 dolar pulu yiyor. He, soyadım, halalı. Bak oğlum, mesaj yazdım. Diller realdi, ben de yazdım, ha. Ya gel yazaydın Barcelona'dır yazmayın. Kalın polisi görsen adam var bunu aparalım sen. Polis de değil polisin bütçesinde geçen pul var. He kanalı sen mamarazanda sohbet alıp seviyen. De göre. O maşın ses geldi. Hadi dedi maşın var. Şey bunu dalınca. Kimse maşını kalıp yolda ona kömek lazımdı. Belki gene sonra. Mafya diyor medelerse. Mafya. Dön. Salam Meleğim. Salam Meleğim. Şimdi böyle. Bu şey Natik sensen. Ha. Ve şey de bu oğlan eline değmi böyle bu 2 milyon dolardı bu kıymette yani istesen halledebilirim. Doğru. 2 milyon dolardı yani. Nasıl dili yoktu. Başa Ceyran bir de hareket hele Ceyran bir hareket hele. Ceyran dayan bir yerinde. Fu Mece fu. Dayan bir yerde bir hareket hele. Bir striptiz görsat Ceyran. Tez. Ha, gördün. Aa, ne diyorsan tedbiri başa düşüyor. Yani 2 milyon dolardı. 2 milyon dolardı yani istediği bile ben ama bakmak 10 bin dolardı yani bakmazsan sen indi 10 bin dolardı. Şimdi bir ucu bir dakikada bakırsan bir de ucu yok bakma ucu 10 bin dolardı yani ben 2 milyon dolar puluyor mu alayım? 2 milyon dolar puluyor mu alayım? Ona göre bunu yanımda gezdiriyorum çünkü pulları yakam ama cezesi 2 milyondu. Ya, sen verim sen bir gezeri yaparan 2 milyon dolardı. Başını oynat Serhacimi. Yok burada sistem var. Sen 10 bin dolar verin. Ver. Gel
Cenze 20. Cenze 20'di. Ha Cenze 20. Üst üste düşüyor. Aa, çok sağ ol, çok sağ ol. Sen Naxçıvanı dersen kardeş, lütfen Naxçıvanı dersen sen bana. Eli göre açıksın. Sağ ol kardeş, sağ ol. Buna bir palka gelir mi? Yok da bu, bu benim, bu benim gelir yerimde. Atır, atır. Pompan da alsın, 15 bin kazanmışıq. Allah bərdə. Ah halalı, gör nə gündə sənci halalı, sənə 2 milyon verən yoxdur. Gör nə gündə sən, hələ sən məndə sən 5 bin. Ah halo, bu polislər qəşəng pulu var. Halo, bəcə figuramı dəyişim halo. Oh, halo, polislər qəşəng figurası var, gözlə. Sən qəşəng figurası var. Polislər qəşəng figurası var nədir? Reis, reis, bir dəqiqə olar. Mən sunda hamısı mənim. Maşını bağladınız? Reis, bir dəqiqə olar, reis. Bəli, bəli, buyur. Reis, belə pis çıxmasın. Bəli. Bu belə bir dakika, gel bir yana, gel bu yanımda. Sen de gel buraya. Buraya gel. Neyse. Mezarı siz ona ceza kesin. Gelirim. Bəli, bəli. Reis, vay, böyle pis çıkmasın. İndi sağım sağımız var, bak. Bunun cezası 2 milyon dolardı, deyirəm bəlkə. Şey, istəyirsən bunun cezası 2 milyon dolar. Bax, bax, 10 milyon dolar. Məclisə başındayım, hal hazırda. Bax, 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 gör neler edir. Bax, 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 bax. Baxma 10.000 dollardı. Baxma 10.000 dollardı. Ha, bəs fəzal. Mən prosta pul lazım yoxsa aparıb onu dağlara, dərələrə aparıram o bir dəqiqə. Prosta pul ehtiyacım var. Nazik bəy deyim bəlkə. Ondan onu baxıb şey. Aha. Baxma 10.000 dollardı rəis. Şey elədim şey. Yani... Gəlirəm, gəlirəm. Yox, Nizat bəy, mən vəzifə başındayım. Bir dənə yaxınlaşım qardaşa. Cəzə kəsməliyik. Yaxşı, yaxşı. Sağ sağ ol. Ay xalalısan, xalalısan, bəyənmirlər xalalısan. Kompası da almış şeysən, gəlin kimdi bəyənim, gidək xalalı. Gidək başqa klient tapaq. Xalalı, gəlin bəkəlim, figuramı dəyişim. Xalalı, gəlin özü kökmək eləyəcəksən plastik əməliyyət, başlayın üzvə baxmayız. Xalalı, bunlar burası polisə krisadır, görmürsən atıqsını. Kim maske takırsa hamısı kriz adı, hala ola. Hala otelin qabağına gitmək lazım. Bunda çörək otelin qabağındadır, hala ola. Hala ola, mən dirənsəm mapul verirlər, inarsan. Oğlum belki direne yakın kabağında gözlerim. Kimi de gelin ya, direne hiç göre kime pul vereceğim, hal olur. Hal olur, klientler var. Den den den, gel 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 gel. Gözüme birini sen İtalyan birinden, gözü gel bura. Gel. Salam Meleğçim. Kardeş böyle bir de kalır. Böyle bir hep sıkmazsın, bu yandaki kız var ha. Oğlan el değmemişti, yani cezesi 2 milyon dolardı. Yani, yani bakmak striptizat görsədir. Baxmaq. Onun dili yoxdur. Cəzəsi 2 milyondur. Baxmaq bir dəqiqə lazımdırsa striptiz görsətin. Baxmaq 10 min dollardır. Yəni istəyirsənsə həll eləsin. Baxıca görsədir. Biz necə səsini eşitməsəm sonra mən bundan otağa geçsəm birdən transmirans çıxar. Transına gəlir qardaş. Mənim sözüm trans olsa onun yerinə özüm gələcəm. Ara aparsan. Ara aparsan. Yo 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 yo. Yani oğlan əlinə dəyməyim yani kimi, ama baxmaq 10 min dollardı. Gecəsi 2 milyon dollardı. Yani böyle baxmaq striptiz zat 10 min dollardı yani bax da. Yo yo mən baxmıram. Ramazan aydı, ayıbdır. Atın maşını, atın maşını. Çeçe B planla, gel bura. Gel bura çeçe B planla. Ya kardeş buna bakan yok deyil. Ha sen ne gündesin sana bakan yok da bile. Kardeş sen şu klient yaptın bir tane. Var var gel bura klient var gel bura. Gel bura klient var. Salam Meleğçim.
Kardeş bak, istediğin hareketleri edir qabağında 10.000 dollardı, ama gecesi 2.000.000 dollardı. Yani siz sensə... Aha, baha, niye aşağı salın da bilər? Ne aşağı salım ki? 2.000.000 dollardı, ha, oğlan əlində deymiyib, onun əl-əli. Oğlan əlində, bak, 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 bu da hərəkəti 10.000 dollardı, 10.000 verməz sərəmiz. Yani qiyməti budur. Yani 2.000'ə 1-2 dəyən priyom göstərsin, verim. Yox, 2.000'ə, səhərdən elə iştəkər qaldırır ya burada, sən qəpi də verirsən. Sərdən 2 təkər qaldı. Burada 1-2 dənə hərəkət elədi, mən sən biraz pul verim. Ver, 2-3 də verim, bayadan baxırsınız burada şey. 60 FPS HD 1080p görüntü gedir. Pulu qıza verim də. Yox, mənə ver, mənə. O... Xeyr ola, mən onu verəcəm. Onun şey yoxdur, cibi yoxdur, mənə ver mənə, onun cibi yoxdur. Hə, doğrudan ekosik. Cibi yoxdur, məndə nömrə 20-dir, qazel nömrəsi 20. O Turskin sen sıxışdıraq da pulu olmaz. Yox getmə, o şey ora sıxışdırmaq üçün bir 200.000 dollardır. 2.000 yox, 2.000 nədir? Valla mənim qabağımda eləmədi ki, mən bir az sənə ölmədim. Baba eləyir, eləyir də bax, qabağında eləyir. Bax, fikir var onu, 2 təkər qaldırır. Arxanda eləyir, baxmayın. Ona bax, 2 təkər qaldırır. Bax, oy, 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 oy. Qoy, mən də bir ona 2.000 verim, ücə dayana bilmirəm. Hə, option 10.000, nə qədər verdiniz? 2.000? 2.2 verdiydi, hələ bir. 5 deyil, o neyin idi? Şey, sən ne mexanik axtaran? Yaxın ələt, yaxın ələt. Sən mexanikdə işləmirsən? Hə, mən mexanik işləndə baxıram mən. Şey, siz idiniz şey, işçi axtaran? Mən, yox, mən qərət eləyərəm işçi axtararam. Hə, heç nə. Pul yoxdur bana. Mən özüm görəmsə diləndə, pul olsa gedib oturub mexanikim işləyərəm də, pul yoxdur düşmüşəm. Yaxşı, bəs yanımızda bir dənə də şey lazımdır. Böyle bundan hələ bu fikir ve fikir oy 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 oy. Bucə dayana bilmirəm. Belə gedə tutub yəni. Bucə dayana bilmirəm, bunu aparacağam bucə. Aparım bu pompasını da alalım. Hal oğlum, boy bir yerə soxum, hal oğlum. Bir hərəkət eləyə bilmirsən, hal oğlum. 2000 dollar ver, get get qocağımızsan, hal oğlum. Cənim o tərəfdə otur. Ax hal oğlu. Ax hal oğlu, 2000 nədir verirlər sənə? Səsim görsələr kişi səsi çıxır, hal oğlu, heç kim pul verməyəcək. Hal oğlu, görsələr kişi səsi çıxır, pompamı da alacaqlar. Hal oğlu, niyə qoymadın ki, şey, pul mənə verdin? Mənə çox verəcəyiz zaten. Hal oğlu, qoy gəm figuramı dəyişim, sən canı qoy gəm figuramı dəyişim. Harada dəyişirsən? Dedim ki, yine diyor bırak şeye. Buraya? Meğerde geyim magazin, geyim magazin bırak sen, geyim magazin. Dege. Dedim bir kaşan bir şey geyin böyle. Çünkü bir yana cerep edici olsun. Böyle, böyle de pis değil. Sen burası da ne bileyim var, beğenmiyorlar falan olsun. Hani korkular gibi trans çıkarsın. Ama halalı, zaten kişi kimi pul kazanır, halalı. Kişi kimi kazanır. Kişi kimi pul kazanır. Ben de kişi kimi. Siz canım o, halalı. Gözde gelin halalı. Bu xeyirsiz ne istiyor benden ya? Xeyirsizə bax, bu xeyirsizə bax, hamısı bu xeyirsiz zibilləridir. Yenə, demişəm polisə düşmən, gedib yenə polisə düşün be. Nə gün dəsən? Bax hal oğlu. Ha pompan dağılsın. Bu nə gün nədir? Korkan ola indi al qucağına mənim. Nə olub? İndi al mənim qucağına.
Uzaq istersen xala olur. Ha bu nədir? Bu nədir? Xala olur, sənə görə impotent olar xala olur. Bu nə bitfasondur? Pompan davasın. Sən hara aparacaq? Ümit basana zanına bak. Eldar pul yığmalıyam 2 milyon dolar. Bunu satıram. Ah ola bu ne ah ola pul ver dedim qəşəng geyin. Xala ola birinci dəfə. Xala ola sənin də skeletlərin olar ama birinci dəfə geyinib yanıma gəldiyi var idi ya. Mən var idi var aşağıda. Ah ola baya gidim qabaq təzə klientdə ah ola bu cipa var bu hamera var. Bahsedelim. Kalı kimdi o? Selam meleğim. Şey fizika mühendisiydi o. Bu ər axtarır bir nəfərə ərə yetmək istəyir. Qiyməti 2 milyon dollardı yani. Kim onu alsa 2 milyon dollar yani oğlan əlinə dəymir hələ də əli. Hələ dəymir. Fikir ver ona bax. Bax. Sən onu elə bir 97'nin çeşkası diyanın qabağa qalxmış. Arxasında bir kırk kəsirmiş. Sən fikir ver ona. Aa, sən bu xalanı hardan tapmısan aynıca? Aa, bu nə edir? Fikir ver. Gəl çəkisini yoxlaya bilərəm ona görə bəlkə aldım. Fikir ver. Elə. Bir şey dözə bilmədim özüm aparacağım. Anicat bu indi mən başa düşmədim. Bu milyon... sattıqdı ya nədir? Yox bu ərə mənə xahiş elədi. Ərə getməsi yəni kim ərə bunu ərə verirəm yəni ərə kim ərə götürsə yəni 2000 dolar pul ödəməlidir. Yəni gecəsi 2000. Ha bunu ərə götürsə 2000 dollar. 2 milyon dollar. 2 milyon dollar. Mən elə bildim bu kiminsə kiməsə 2 milyon verəcək. Ha elə bilirəm mən yaxşı istəyirəm. Bax o 97'nin vurulmamış çeşkasıdır. Yani böyle çeşka değil o. Ne bilek indi vurulmuyor. Vurulmuyor. Vuruğu yok. Hala değil mi ki tekerleri var ona bak. O cəmisi bir defa atom yiyib o. Bəs sağ ol. Vuruluğu yoktu başka. Asanlı bu. Bu yaxşıdır. Yaxşıdır səsi çıxmır bir şey eləmir rahat da hər şey. Laldır. Laldır, hə, laldır. Deyilməyəcək. Ən azından dı-dı-dı-dı-dı-dı-dı deyilməyəcək. Əsas odur. Əsas odur. Deyilməyə, hə, deyilməyənin olmayacaq. Salamünaleyküm. Öləyküm salam. Uşaqlar, 97'nin vurulmamış çeşkəsini satıram. Hara getdi o? Bura gəl. Mənə... Mindi, hocam, aşına mindi anasını asan. Getdi. Yəqin tapıb da, yəqin tapıb da. Apardılar onu, apardılar. Yəqin tapıb da. Ay pompon dağısı xal... Hara getdi bu?